Salam, ben Namık Hüseynov. 31 yaşım var, 125 kilo çekim var, artık çekiden eziyet çekiyorum. Ve bir neçə ildir ki bu problem beni evlatlarımla oynamalı imkan vermir. Ayakkabımı giyinə bilmirəm, evdə hər hansısa bir iş görə bilmirəm. Gördüyüm zaman artıq çəki həmin an özünü bildirir. Və ona görə də mən Prime Hospital'a müraciət etdim və Ruslan doktor inşallah ki Prime Hospital'la bərabər mənə əməliyyat edəcəklər. Ondan sonra rahat, gözəl həyatıma davam edəcəm. Bir il 4 ay öncə National Prime Hospital'ın sayəsində əməliyyat oldum və artıq çəkimdən azad oldum. İndi hal-hazırda 66 çəkiyə enmişəm, sağlığım hər şey yerindədir, normal, sağlam həyatım indidən başlayıb demək olar. Hamınıza məsləhət görərdim ki, kim bu problemlə üzləşirsə, gəlsin, əməliyyat olsun, sağlam həyatına davam eləsin.